Salam. Bugün ben size yeni bir fen hakkında söhbət edirəm. Fennin adı geodeziyadır. Siz bu fennle, daha doğrusu o fennin bəzi elementlerle orta məktəbdə tanış olubsunuz. Coğrafya dərsində, həndəsədə, riyaziyyatda və digər fennlərdə. Bugünkü mövzumuzun adı geodeziyanın predmetidir. Yəni, həmin fen haqqındakı mən sizə söhbət etmək istəyirəm. Onun təyinatı, o fənnin hansı əhəmiyyəti var, onun haqqında mən sizə məlumatlarla tanış edəcəm. Burada demək, geodeziya elminin predmeti nədən ibarətdir, hansı təriflər verilir o elm sahəsinə, əhəmiyyəti, həmin elmin inkişafında iştirak edən alimlər haqqında qısa məlumat verəcəm. Geodeziyanın tarixi haqqında, geodeziya ölçmələri, ölçü vahidləri, və geodeziyanın vacib tədqiqat sahəsi olan yerin figura ölçüləri haqqında da sizlə məlumatlarla tanış olasın. Ədəbiyyatlar burada göstərildi. Bu ədəbiyyatlardan başqa geodeziya ilə hansı ədəbiyyatlar olsa, həmin ədəbiyyatlardan istifadə edə bilərsiniz. Geodeziya elmi nə olan şeydir? Geodeziya elmi yer planetini bütövlükdə və onun ayrı-ayrı hissələrini həndəsi nöqteyi nəzərdən öyrənməklə məşğul olur. Geodeziya sözü bilirsiniz ki, əksər elm sahələrinin adı Yunan dilində, Latın dilindədir. Geodeziya sözü də qədim Yunan sözüdür. Hərfi tərcüməsi yer bölmək və yaxud da ki, hissələri ayırmaq mənasını verir. Yəni, həndəsədə geometriyadır, orada demək, yer üzərində ölçümə işlər aparmaqdan gedir söhbət. Geodeziyanın fərqi odur ki, burada yalnız adicə ölçümə işləri yox, xüsusi ölçümə işlərindən bəhs olunur. Geodeziya elminin öyrənmək obyekti digər elm sahələri kimi yer planetindən ibarətdir. Ümumilikdə desək, geodeziya elmi yerin fiqurun ölçülərini təyin edir. Yer üzərində, yer altında, su altında və fəzədə aparılan xüsusi ölçümə işlərinlə məşğul olur. Qədim elm sahəsi olan geodeziya hər bir zaman keçdiyi üçün inkişafı dövründə hər müəyyən bir zamandan bir onun nədən, nə ilə məşğul olması haqqında tərifi verilibdir. Məsələn, onun 8-ci əsrdə belə bir tərif yazırlar ki, geodeziya sərhədləri necə təyin etmək və sərhədlər daxilində ən dəqiq plan tərtib etmək qaydalarını göstərən bir elmdir. 20-ci əsrdə bir qədər uzun o geodeziya haqqında tərif yazılır. Burada geodeziya ətraf məkan və onun elementlərinin təyini və nəzarət üçün xüsusi tədbir edilən metodlar, metrik strukturların rəqəmli və həndəsi modellər şəklində təsviri, həmçinin layihə strukturlarının metrikasının axtarışı və natural köçürməsi haqqında elmdir. Düzdür, bir qədər uzun tərifdir. O 21-ci əsrdə bu tərifi bir qədər də başqa formada demək olar. Geodeziya sistem obyektlərinin fəzada vəziyyətlərinin təyinidir. Onların həndəsi xarakteristikasının ölçülməsi ilə məşğul olur. Yəni, geodeziyanın əsas işi ölçümə, ölçümə sənətindən ibarətdir. Burak dediyim kimi qədim elmdir. Haradasa min illiklərlə bundan qabaq meydana gəlibdir. Onun ilk rüşeymi və öz inkişafı dövründə geodeziya elmi yeni bir elmi fənlərə bölünür. Küba bunların haqqında mən istəyirəm sizə məlumat verim. Bunlardan biri ali geodeziyadır, sonra gələ topografiyadır və hətta ki ona ibtidai geodeziya da deyirlər. Çünki elə geodeziya elmi topografiyanın rüşeymləri halında meydana çıxırdı. Mühəndis geodeziyasıdır, ona bəzən tətbiqi geodeziya da deyirlər. Çünki indi onun haqqında aşağıda məlumat veriləcəkdir. Mark Shader işləridir, ona deyirlər yeraltı geodeziya, kartografiya, fotoqrammetriya, geodeziya ailəşdirilməsi və s. Çünki zaman keçdikcə, inkişaf keçdikcə, bütün elmlərdə olduğu kimi geodeziya elmində də yeni-yeni elmi fənlər meydana çıxır. Mən də bu elmi fənlər haqqında, hərəsi haqqında bir qədər sizə məlumat vermirəm. Baxmayaraq ki, geodeziyanın elmi fənləri müxtəlif adları qoydu, ancaq bunların arasında elə bir kəskin sərhəd yoxdur. Çünki bir fənlə, elmi fənlə olan məlumatlar digər elmi fənlərdə də öz əksini tapır.
Ali Geodeziya nə ilə məşğul olur? Ali Geodeziyanın əsas təyinatı yer üzərində dövlət geodeziya istintaq məntəqələri şəbəkəsini yaratmaqdır. Onun ən vacib demək tədqiqat sahəsi yerin forması və ölçülərini təyin etməkdir. Yer qabının üfüqi və şaqlı istiqamət hərəkətinin təyinin üsul və metodlarını öyrənməkdir. Ali Geodeziyanın özü də son dövrdə inkişafının nəticəsində aşağıdakı fənlərdən ibarət olur. Geodezik astronomiya, burada səma cisimlərinin müşahidəsində əsasən istinad şəbəkəsinin ilkin verilənlərini təyin edirlər. Sonra gəlir geodezik gravimetriya, ağırlıq qüvvələrini ölçməklə yerin fiqurunu öyrənir və kosmik geodeziya, yerin süni pekləri vasitəsilə yer səthi nöqtələri arasındakı əlaqəni öyrənməklə məşğul olur. Bu demək, Ali Geodeziyanın təyinatıdır. Yəni topoqrafiya və yaxud da ki, ibtidai geodeziya. İbtidai geodeziyanın əsas tədqiqat məsələsi yer üzərindəki planlama işlərini məşğul olmaqdır. Demək, burada əsas nə ilə məşğul olunur? Plan və xəritə tərtib etmək üçün yerin fiziki səthini və onun üzərindəki obyektləri həndəsi cəhətdən öyrənir. Yəni, onun ölçülərini, onun qarşılıqlı əlaqəsini. Topoqrafiyada bayaq dediyim kimi Yunan sözüdür, qadim Yunan sözüdür. Hərfi təcrübəsi topoz qrafo sözlərindən əmələ gəlib, məhəlliyən ərazini təsvir etmək mənasını ifadə edir. Mühəndis geodeziyası, bayaq dedim, ona həm də tətbiqi geodeziya deyirlər. İndi nə üçün tətbiqi geodeziya deyilir, burada sizə aydın olacaqdır. Mühəndis geodeziyası, təbii ehtiyatların mənimsənilməsi, mülki, sənaye, hərbi və hidrotexniki obyektlərin, eləcə yer quruluşu və meliorasiya işlərinin layihələndirilməsi, bir çox mühəndis axtarışlar və mürəkkəb konstruksiyaların quraşdırılması zamanı yerinə yetirilən geodeziya işlərinin üsul və metodlarından bəhs edilir. Yəni, mühəndis geodeziyası, geodeziyanın birbaşa bu mühəndisi qurğulara xidmətini yerinə yetirir. Burada mən o mühəndis qurğularından bir neçəsinin illüstrasiyasını göstərmişəm. Məsələn, birinci avtomobil yollarıdır, sonra dəmir yoludur, su kanalıdır. Bir də burada kadastr və yaxud da ki, yer quruluş işləri haqqında illüstrasiyanı. Gəlir markşə edişləri və yaxud da ki, ona yeraltı geodeziya deyilən. Burada yer altında aparılan geodeziya işlərindən məşğul olurlar. Əgər ölçmələr suyun altında aparılsa, ola deyirlər sualtı geodeziya işləri. Hansı işləri ola bilər markşədi işlərini? Mən burada göstərmişəm, sizə tunel haqqında bir də metronun illüstrasiyasını verirəm. Rusiya gedişi, Dağıstan ətrafında elə bir tuneli var. Bu işlər yerinə yetirmək üçün markşədi işləri demək aparılır. Yəni, həmin geodeziya işləridir ki, burada bir qədər demək, xarakteri cəhətlər, fərqli cəhətlər var ki, burada yerin altında bu geodeziya işlərini yerinə yetirirlər. Kartografiya. Elə adından bilinir ki, karta, xəritə mənasındadır, qrafo cızıram. Yəni, burada əsas məsələ xəritə şünaslıqla məşğul olmaqdır. Burada demək, coğrafi xəritələr və digər kartografik əsərlər, onların xüsusiyyətləri yaradılması və istifadə olunması sual haqqında danışılır. Müasir kartografiya elminin özü də görür nə qədər digər bölmələrə bölünür və yaxud da ki, onlara fənd edilmək olar. Məsələn, xəritə şünaslıqdır. Riyazi kartografiyadır, xəritələrin tərtib və redaktə edilməsidir, xəritələrin qrafik düzəldilməsidir, xəritələrin nəşridir, yəni çap olunması bir də kartometriya fənlərindən ibarət olur. İndi bu kartografiya haqqında sizə demək xüsusi fən keçiləcəkdir, orada kartografiya haqqında sizə geniş məlumat veriləcək. Geodeziyada da mən bir qədər sizə o kartografiya haqqında qısaca məlumat verirəm. Fotogrammetriya və yaxud da ki, fototopografiya və aerofototopografiyadır. Burada demək, uçan aparatların köməyi ilə yerin şəkillərini çəkirlər və yaxud da ki, yerüstü fototeodolit alətinin köməyi ilə də həmin işlər yerinə yetirmək olar. Alınan aeroşəkillər və yaxud da fotoşəkillərin əsasında ərazinin plan və xəritələri hazırlanır. Və bu işlə demək, burada məşğul olurlar. Sonra gəlir geodeziya aləşünaslığı. Geodeziya aləşünaslığında
geodeziyədə tətbiq olunacaq alətlərin layihələndirilməsidir, hazırlanmasıdır. Onlardan istifadə edilməsi haqqında təlimatlardır ki, bu geodeziya ailəşünası bu işlərinə məşğul olur. Fikir versən şəkildə son dövrlərdə buraxılan geodeziya alətləri həmi xarici görünüşü çox yaxşı vəziyyətdədir, həm də onlarla işləmək çox rahat olur ki, insan zəhmət əməyini yerləşdirməklə məşğul olurlar. Geodeziyanın əhəmiyyəti. İndi bu qədər bir söhbət elə gəlin ki, bu geodeziya hansı əhəmiyyəti var ki, bu geodeziya elmi bizə vacib elmlərdən birisidir. Nəzərinizə çatdırım ki, demək, yer quruluşu ixtisası üçün geodeziya elmi vacib sütunlardan birisidir. Çünki yer quruluşunun əsasını geodeziya elmi təşkil edir. Elə geodeziya elminin əsasında da o yer quruluşu elmi son zamanlar meydana gəlmişdir. Elə bir təsərrüfa sahəsi yoxdur ki, orada geodeziyanın iştirakı olmasın. Çünki orada mütləq geodeziyanın son məhsul olan plan və xəritələrdən istifadə olunur. Məsələn, yer quruluşu layihələrinin tərtibində, yol və kanalların çəkilməsində, torpaq islahatının aparılmasında, yaşayış məntəqələrinin salınmasında, müxtəlif hidrotexniki sənaye diyar obyektlərinin inşasında, hava və su nəqliyyatında, tədris və elmi tərbiyə işlərində təbii ehtiyatları mənimsəlməsində, ölkənin müdafiəsi və s. işlərdə plan və xəritələrdən geniş istifadə olunur. Maraqlı bir cəhəti var ki, arxeologiyada da geodeziyanın xidmətindən mütləq istifadə olunur. Çünki o qazıntılar zamanı alınan məlumatlar bu geodeziyanın köməyindən yerinə yetirilir. Bu obyektlərin inşası üçün müxtəlif mühəndis geodeziya işləri görülür, plan və xəritələrdən istifadə edilir. Ölkənin müdafiəsində geodeziyanın əhəmiyyəti daha vacibdir. Çünki belə bir atalar sözü var ki, xəritə ordunun gözləridir. Müdafiə qurğularının tikintisində geodeziya tətbiq olunur. Görünmən hədəflər atəş açmaqda, adama qəribə gəlir ki, geodeziya hara, atəş açmaq hara. Raket texnikasından istifadə edilməsində, hərbi əməliyyatların planlaşdırılmasında geodeziyanın demək, rolu danılmadır. Çünki orada geodeziyanın son məsələ olan plan və xəritələrdən istifadə edib, həmin plan və xəritələrin üzərində hərbi əməliyyatların planı hazırlanır. Mən maraqlı misal çəkim ki, 41-45-ci il müharibəsində Berlin şəhərinə hücum zamanı o əməliyyatın planını tərtib etmək üçün hərbi topoqraflara xüsusi tapşırıq verildi ki, Berlin şəhərinin təcil olaraq xəritəsini tərtib edin. Təsəvvür edin ki, müharibə gedən bir dövrdə düşmən ölkəsində olan bir şəhərin xəritəsini tərtib etmək lazımdır. Bu, onlar böyük bir fədakarlıqla işi yerinə yetirdilər və həmin xəritələrin üzərində Berlin əməliyyatının planı tərtib olundu ki, son nəticədə də Berlin şəhəri süqut elədi. Yaxın illərdə geodeziyanın daha da inkişafı gözlənir. Burada yeni geoinformasiya sisteminin yaradılması və tədbiri nəzərdə tutulurdu. Dövlət və lokal kadastrların yaradılması nəzərdə tutulur. Hansı kadastrlar olur? Torpaq kadastrı, su kadastrı, meşə kadastrı, şəhər kadastrı və digər kadastrlar. Bu kadastrlar haqqında sizə ayrıca fənlər nəzərdə tutub ki, həmin fənlər haqqında sizə məlumata verəcək. Sonra vacib bir şey dövlət sərhədlərinin delimitasiyası və demarkasiyasıdır ki, bu sal bizim bu 44 günlük müharibənin nəticəsində ki, biz torpaqlarımıza geri qayıtdıq. Bu sal vacib işin birisi torpaqlarımızın sərhədlərinin təyin edilməsi və həmin sərhədlərin yer üzərində qeydiyyatıdır ki, bu sal bilirsiniz ki, bu mənfur qonşular da çalışırlar ki, bu işə manşirik törəsinlər. Bu işləri yerinə yetirmək üçün topografik geodezik təminat tələb olunur. Sonra rəqəmli və elektron xəritələrin və onların banklarının yaradılması, koordinatların bütünlüklə PEK vasitəsilə təyinə keçirilməsi nəzərdə tutulur. Çünki bu saat ən müasir dövrdə ən müasir üsullardan birisi yerin süni PEK-lərinin köməyi ilə yer üzərindəki nöqtələrin, vacib məntəqələrin, koordinatların təyin olunmasıdır. Böyük, demək,
çok böyle sürətlə həmin nöqtələrin koordinatları, hər üç koordinatlar təyin olunur ki, bu da yenə deyirəm insan əməyinin demək orada tədbiq olunacaq həcminin demək olar ki, azaltmağına gətirib çıxarır. Son dövrlərdə özünüz şahidsiniz ki, elmlər arasında çox böyük bir-birinə qarşılaşma var, yaxşı mənada. Yəni, hesab edilir ki, elmlər bir-birinə qarışıb, bir-birinə kömək edir və bir-birinin inkişafına təsir edir. Qarab maraqlı bir şeydir ki, bəlkə də bu o qədər inanılmayan bir sözdür, ancaq çox maraqlı bir şeydir ki, riyaziyyətin inkişafında geodeziyanın özünün böyük roludur. Çünki geodeziya məsələni qoyub qarşısına ki, bu məsələni həll etmək lazımdır, onda riyaziyyat elmi məcbur olub məsələni həll eləmək üçün yeni bir şey ortaya çıxardılır. Yəni, geodeziya elmi digər elm sahələri ilə sıx əlaqədədir. Məsələn, ən birinci riyaziyyatdır, həndəsədir, fizikadır, coğrafiyadır, kimyadır, mexanikadır, astronomiyadır. Sonra maraqlı şeydir, ola bilər ki, sizə çox qəribə gələr. Hüquqşünaslıq və s. digər elm sahələrindən geodeziyanın sıx əlaqəsi var. Sual verə bilərsiniz ki, hüquqşünaslıq hara, geodeziya hara? Bilirsiniz ki, son illər bu kadastr işlərini yerinə yetirmək üçün o işlərin məhkəmə yolu ilə, yəni hüquqi yolla həllini eləmək üçün mütləq geodeziyanın məlumatlarının istinad olunmalı. Yəni, o torpaqlar haqqında geodeziya öz məlumatlarını verir ki, həmin məlumatların əsasında hüquqşünaslar da o mübahisənin həlli ilə məşğul olunurlar. Məşhur Rus alimi olubdu, Lobachevski, eşitmiş olarsınız, yeni bir həndəsənin əsasını qoyubdu, fəza həndəsəsinin. Onun belə bir deyimi var, təbiətdə mövcud olan hər bir şey ölçülmə şərtlərinə tabidir. Doğrudan da hara fırlansaz, hara geçsəz, mütləq ölçmə söhbəti ortaya çıxır ki, bu da geodeziyanın əhəmiyyətini təsdiq edir. Geodeziya işlərində məşğul olan alımlara geodezistlər deyirlər. Mən burada maraqlı bəzi məlumatlar yazmışam. Ola bilər ki, bəzi insanlar bunu qəbul eləməsin, ancaq bu belə də var. Geodezist şərəfli insanların sənətidir. Yəni, o başqa xarakterli insanlar o işə yaramırlar. Çünki hər hansı bir səhvin düzəldilməsi yenidən çoxlu zəhmət, vəsait və vaxt tələb edir. Bu demək ki, geodezist öz işinə, ürəkdən, şərəflə yanaşmalıdır ki, onun çünki onun verdiyi məlumatların əsasında digər işlər yerinə yetirəcək. Əgər bu məlumatlarda müəyyən səhvlər varsa, demək, bu geodezistin öz işinə demək, şərəfsiz yanaşmasının səbəbi olur. Geodezist qorxmazlıq, müdriklik, həyata yaradıcı münasibət kimi ümumi bəşəri keyfiyyətlərə malik olmalıdır. Bu da yenə deyirəm, qəribə gələ bilər ki, qorxmazlıq nədir, müdriklik nədir. İndi yeri düşdükcə mənim imkan olsa sizə tarixdə geodezistlərin hansı fədakarlıqları var olaraq qədər sizə müəyyən qədər söhbətlər edəsəyəm. Geodezistin yüksək vətəndaşlıq mövqeyi həm də ictimai mövqeyidir. Yəni bu, tanılmaz həqiqətlərdir ki, mən onları sizə yazdım, göstərim. Bilirsiniz ki, kitabların əksəriyyətinə baxanda, elmlər haqqında müəyyən məlumatlar toplayanda ən çox Avropa alimlərinin adı çəkilir. Ancaq son illər elə məlumatlar ortaya çıxıbdır ki, İslam dünyasının alimlərinin yanında o tərifli alimləri demək olar ki, oturmağa da haqları yoxdur. Elə alimlərdən birisi, orta əsrin dahi alimi, İslam dünyasının, müsəlman dünyasının dahi alimi, ensiklopedist alimi olan Əbu Reyhan Biruni olmuşdur. Əbu Reyhan Biruni ilk insandır ki, ilk alimdir ki, geodeziyanı bir elm sahəsi kimi təsdiq edir. Çünki ona qədər, onun yazdığı əsərə qədər geodeziyanı həndəsəni bir bölməsi, bir budağı kimi qəbul edirlər. Kasıb ailələr olduğuna görə, imkanı olmadığına görə özü oturub ölçmə işlərini aparmaq üçün alətləri
özü lahiləndirib, özü də köməklə, ustaların köməklə həmin alətləri düzəldəndən sonra həmin alətlərin tətbiqi ilə yerin radiusunu təyin edibdi ki, bu da indiki qiymətlərlə müqayisə edəndə çox elə bir fərq yoxdur. 1025-ci ildə Biruni bir əsər yazıbdı, yaşayış məntəqələrinin arasında məsafələr dəqiqləşdirmək üçün yerlərin sərhədlərinin təyini. Sonra həmin əsərə qısaca olaraq geodeziya adı qoyublar. Və burada Biruni özün tərəfindən yerin radiusunun təyin edilmiş qiymətini göstərdi. El bərabərdir, yəni yerin radiusu 6425 kilometrə yaxın. Müasir dövrdə təyin olunmuş qiymət 6371,1 kilometrdir. Müqayisə eləsək, doğrudan adam dəhşətə gəlir ki, 1000 il bundan qabaq adi, sadə bir yolla yerin radiusu təyin etmək doğrudan da bu böyük bir fədakarlıqdır. Müasir alimlərin fikrincə Biruni tərəfindən təyin olunan ölçülər orta əsr elminin ən görkəmli nailiyyətidir. Son dövrlərin ən dahi alimlərindən birisi Einstein Biruniyə çox böyük qiymət verib ki, Biruni bəlkə də o dövrün ən parlaq alimlərindən biri hesab olunur. Biruni eyni zamanda həm geosentrik, həm də heliosentrik sistemlərin mövcudluğunu, onların bir-birindən əlaqəsi haqqında özünün fikrini deyib ki, bu da onun həmçinin azad fikirliyinə bir sübutdur. Çünki müsəlman dünyasında bilirsiniz ki, bəzi insanları öz fikirlərini deməyə imkan verməmişdir. Bu yalnız müsəlman dünyası, Avropada da belə bir vaxt deyil. Və bu təxmini, daha doğrusu rəssamın təxəyyülü ilə Biruninin şəklidir. Biruni həm riyaziyyatçı olub, həm şair olub, həm filosof olub, həm geoloq olub, həm lingvist olubdu. Hesab edin ki, İbn Sina ilə yanaşı duran bir adam olubdu və bunların da çox yaxın dostluğu olubdu. Onun bir məktubu var, İbn Sina göndərib ki, mən yer planisi haqqında belə bir fikrə gəlmişəm, istəyirəm sənin rəyini öyrənim. Geodeziyanın tarixi haqqında çox danışmaq olar. Mən istəyirəm eləcə maraqlandırmaq üçün sizə biraz onu tarixi haqqında maraqlı söhbətlər edeyim. Son, demək, arxeoloji qazılar nəticəsində təxmin edə bilər ki, geodeziya bir elm kimi bizim məsələdən 30-35 il əvvəl qədim şərqdə yaranmışdır. İlk demək, rüşeymləri topografiya formasında meydana gəlibdir. Necə meydana gəlir? Ya da bilirsiniz ki, insan nə isə qarşısında məcbur qalmasa heç bir şey yerinə yetərsidir. Bu, geodeziya elmi də insanların yer üzərində ölçmə, bölmə işlərinin qarşısında məcbur olmağın nəticəsində yavaş-yavaş meydana gəlirdi. O vaxtlar, indi biz geodezist deyirdik, elə bir anlayış olmuyor. Belə deyək, dırnaqarası geodezist Yunanlar olaraq apredonat deyilmişlər. Yəni, kəndir dartanlar deyirlər. Nə üçün belə deyirlər? Çünki onlar uzunluğu 100 dirsək, təxminən 53 metrə bərabər olan kəndirdən ölçmə işlərində istifadə edirlər. Müəyyən məsafədən bir o kəndirdə düyünlər qoyurdular ki, bu məsafəni təyin edilənib, bu düyünlərin sayına görə bu məsafəni ölçülmüşdür ki, nə qədərdir. Sonra maraqlı bir şey, 90 dərəcəli, yəni düz bucaq qurmaq üçün müqəddəs Misir üçbucağından istifadə olunurdu. Misir üçbucağı tərəfləri 3, 4, 5 vahid olan bir üçbucağdır ki, onun demək, Pifagor teoremi ödədiyinə görə orada bucaqların birisi 90 dərəcə olur ki, bundan istifadə edilib 90 dərəcəli bucaqlar yer üzərində qururdular. Uzun müddət həndəsə geodeziyanın bir yeni kimi inkişaf edilibdir. Təxminən eramızdan əvvəl 3-cü əsrdə həndəsə Şunas Evklid geodeziya elmini həndəsə üzərində əsaslandırmışdır. Qədim Yunanlar, bilirsiniz ki, onlar ağıllı millət olub, dünya miqyasında olan elm sahələrini onlar toplayıblar, elm sahələrini hər birini ad veriblər. Bəlkə orada olan məlumatlardan istifadə edib, elmləri daha da inkişaf edirlər.
Bu mesela Pifagor yerin küre şeklinde olması ferziyesine esaslandırıldı. Sonra böyle bir alim olurdu Eratosfen. Sonralar İskenderiye kitaphanasının müdürü kimi işleyebildi. Hem de elimle meşgul olurdu. İlk defa elime malum olan fakt oldu ki Eratosfen yerin yer küresinin radyosunu bucak ölçme üsulüyle təyin edildi. Həmin gün 19 iyun 240-cı il bizim yaradan əvvəl oldu, o yerinə yetirilibdi. Ona görə 19 iyun tarixini həmişə gəldiricilər yerin radius günü kimi bayram qeyd edildi. İlk dəfə gəldiricilər sözlə Aristotelin metafizik əsərində rast gəlinibdir. Yer bölmək mənasını verən termin işlərində Aristotel sadə bölgə işlərini deyil, ölçmə sənətini nəzərdə tuturdu. Aristotel üçün geodeziya ilə bir ki, həndəsənin tədbiqi bir sahəsi kimi hesab edilirdi, ancaq orada bir konkret elm sahəsi kimi onu qəbul eləmirdi. Yadınızda isə bayaq dedim, ilk dəfə geodeziyanın elm kimi təsdiq edilən bir onu olmuş. Və Aristotel də ilk dəfə təsdiq eləmişdi ki, yerin forması kürə formasında. 17-ci əsrdə Hollandiyalı alim Snellius Trianguliasiyanı ixtira etmişdi. Mən nə üçün onu dırnaşığında yazmışam. İndi alimlər təyin edirlər ki, ilk dəfə Trianguliasiya ideyasını bir onu elmə gətirib çıxarmışdı. Təsəvvürlə, ondan 700 il sonra Holland Snelliusunda ola bilər ki, o məlumat əlinə keçirdi. Mən də o dəqiq bilmərəm. Və yaxud da ki, ola bilər ki, o da yenidən elə bir ideyaya gəlib çıxdı. Həmin əsrdə yaşamış Newton cazibə qüvvəsini kəşf edib və deyib ki, cazibə qüvvəsinə əsasən yerin qütblərdən basıqlığını, yəni onun kürədən fərqli olduğu haqqında demək öz fikrini ortaya çıxartmışdı. Həmin əsrdə aparılan dərəcə ölçmələri onu təsdiq etmişdi ki, yerin forması kürədən fərqlidir. 17-ci əsrdə vacib olan geodez alətlər meydana gəldi ki, bu da geodez işlərinin daha da təkmilləşdirilməsinə yol açdı. Geodez işlərində Rusiya imperiyasında da çox böyük işlər yerinə yetirildi. Orada aparılan geodez işlərində ilk Azərbaycanlı topoqraf olub Qazax rayonundan Polkovnik Vəkilov. O orada çox böyük fəaliyyət olubdu. Qeyd edeyim ki, Polkovnik Vəkilov ilk Azərbaycanlı topoqraf olub və Rusiya imperiyası onu İrana ezəmiyyətlə göndərib. Orada demək, yaxşı işlədiyinə görə İranın ən böyük ordeninə demək layiq görülümdür. Bu işlərdə bizim həm yerlimiz Gəncəli Məmməfət Əliyevin də böyük rol olubdu. Uzun müddət Rusiyada işləyəndən sonra gəlib Azərbaycanda, Azərbaycanda geodeziya sahəsində çox böyük əmək olundu. Son dövrlərdə geodeziya sahəsində Politexnik İnstitutun müəllimlərindən həmçinin sənaye institutu deyirlər də, azi deyirlər. Orada ən çox işləyən Məmməd Əli bəy Əliyev olundu. Sonra da keçibdir Bakı Dövlət Universitetində geodeziya kafedrasına. Politexnik İnstitutda Şəfiyev Mansur, Hüseynov İslam, Piliyev Rizman, Şıx Zamanov, Eyyub Quliyev, Əsgər, Quliyev Kazım kimi görkəmli alimlərimiz olub. Bunların içərisində Hüseynov İslam müəllim, mənim sevgili müəllim olub. Allah ona rəhmət eləsin. Burada mən sizə İbrahim Ağa Vəkilovun şəklini göstərirəm sizə. Burada isə Məmməd bəy Əliyevin şəklidir ki, çox ciddi insan olurdu Məmməd bəy, çox savadlı, hər tərəfli ensiklopedik alimlərimizdən birisi olub. Azərbaycanda, Azərbaycan dilində ilk dəfə topografiya geodezi kitablarının müəlliflərindən birisi. Bayaq dedim ki, geodezi elminin əsas vacib təyinatı ölçmə işlərindən ibarətdir. Geodeziyanın ölçmə işləri 3 sütunun üzərində dayanır. Onlardan birisi xətt ölçməsidir, digəri bucaq ölçməsidir və üçüncü isə
nöqtələrin yükləri cəhətdən vəziyyətlərinin təyin olunması. Mən də burada illüstrasiyada göstərirəm sizə köhnə üsullarla demək məsafənin təyin olunmasıdır. Polad lentin köməyi ilə aşağıda tiadətin köməklə bucağın ölçülməsidir və üçüncü şəkildə isə niveler aləti və şahsın köməkli ilə nöqtələrin dəniz səviyyəsində olan yüksəkli qiymətin təyin edilir. Ümumilikdə ölçmələr üç bağışlayın, iki yerə bölünür. Aparılma qaydalarına görə. Ona birini deyirlər vasitəsiz ölçmələr, digərini deyirlər vasitəli ölçmələr. Vasitəsiz ölçmələr elə ölçmələrdir ki, birbaşa alətin köməyi ilə ölçmə işini aparıb və nəticəni də həmin an alma imkanı olur. Yəni, ölçmələr birbaşa alətlə ölçülür. Vasitəli ölçmələr isə digər ölçmələrin nəticələrinin hesablanması nəticəsindən alınır. Yəni, alətlə ola bilər ki, alətlə ölçmə işi aparılır. Yəni, onun nəticəsi dəqiq verir, nəticəsində hesablama işləri aparıb, həmin məsafəni və yaxud da kəndi nə isə təyin etmək mümkün olur. Ümumilikdə ölçmə işi, ölçmə prosesi, ölçmə əməliyyatı bu aşağıdakı şərtlər daxilində yerinə yetirir. Birinci mütləq ölçmə obyekti olmalı. Yəni, nəyi ölçməlisən sən? İkinci, ölçmə subyekti, yəni ölçən şəxs kim olmalıdır? Üçüncü, hansı alətin köməyi ilə sən ölçmə işini yerinə yetirəcəksən? Sonra gəlir, hansı üsulla sən ölçmə işini aparmalısın? Və sonuncu, ölçmə aparılan ətraf mühit. Çünki ölçmə aparılan mühitin özünün də ölçmənin son nəticəsinin, yəni dəqiqliyinə böyük təsir olur. Çünki yaxşı havada, yaxşı şəraitdə aparılan ölçmənin nəticəsi daha dəqiq olur. Nəinki pis hava, demək, ərazinin kələk ötürlüyü, ərazinin demək, çoğulu, meşəli və s. olmanın təsirindən isə ölçmənin dəqiqliyində yəqin ki, müəyyən qədər xətalara yol verilmiş olur. Hansı ölçmə vahidləri geodeziyada istifadə olunur? Bucaqların ölçülməsi üçün ölçü vahidi olaraq dərəcə, qrad və radian qəbul edilir. Bir dərəcə nə deməkdir? Bir dərəcə 90 düz bucağın, yəni 90 dərəcə bucağın 90-da bir hissəsi və yaxud da ki, çevirənin 360-da bir hissəsi qəbul olunur. Bir də var qrad. Düz bu qrad ən çox Avropada istifadə olunur. Ancaq bizdən çox istifadə edirlər 60-lı sistemdən, yəni dərəcə qiymətindən istifadə olunur. Bir qrad düz bucağın 100-də bir hissəsidir və 100 dənə 100 dəqiqəyə, o da 100 ədəd 100 saniyə bölünür. Nətər ki, 60-lı sistemdə bölünən kimi, təzə burada 100-107 söhbət. Bu sistemdə bucaq onluq və ya desimal adlanır. Onun işarəsi də bucağın işarəsindən fərqlənir. Radian isə elə bir qövsün uzunluğudur ki, qiymət onun radiusuna bərabərdir. Və radian sistemində bucaq qövsün uzunluğunun onun radiusuna nisbəti qəbul edir. Bir radian 57,3 dərəcə qiymətinə malik olur. Radian sistemində ən çox analitik hesabatlarda tətbiq olunur, yəni ölçmə işlərində o qədər istifadə etmirlər. Xəttin uzunluğu ölçəndə və yaxud bucağın ölçülməsindəki ölçü vahidindən tanış olduq. Xəttin uzunluğu ölçəndə ölçü vahidi olaraq metr və kilometr göstərilir. Yəni yer üzərində. Məsələn, çəkiyor üzərində millimetr, santimetr qəbul olunur. Metr nə olan şeydir? Metr vahidi ortaya çıxana qədər hər bir ölçənin özünün müxtəlif ölçü vahidləri olurdur. Lap qədindən başlayıb insanlar qollarının uzunluğunu, nə bilim, ayaqlarının uzunluğundan ölçü vahidi istifadə ediblər və yaxud da ki, bir günlük yolun ölçü vahidi istifadə ediblər. Sonra Fransada inqilabdan sonra fransız alimi Delambre Paris meridianının dörddə bir hissəsini ölçüb, onun 10 milyonla bir hissəsini 1 metr ölçü vahidi qəbul edir ki, konvertdə sonra onu Fransada ölçü vahidi kimi təsdiq edilibdir. Rusiya imperiyasında da, keçmiş sovetlər ölkəsində də metr ölçü vahidi kimi qəbul olunubdur. O, Fransadakı ölçü vahidinin bir neçə
surətin hazırlayıb müxtəlif ölkələrə paylayıblar. Onlardan işte 27 nömrəlisi, deyəsən 28 nömrəlisi Leningradda saxlanılır. Ancaq son zamanlar daha dəqiq uzunluq vahidi kimi işığın bir saniyədə keçdiyi yolun uzunluğu qəbul olunur. Bilirsiniz, işığın sürəti 300 min kilometr saniyədir. Yəni, təxminən 300 minə yaxın bir qiymət ki, onun 300 mində bir hissəsi 1 metr kimi qəbul olunur. Əgər metrdən uzun ölçü yerinə yetirilirsə, onda ölçü vahidinin müxtəlif qiymətləri qəbul edilir. Yəni 10 dəfə, 100 dəfə artıq qiymətləri qəbul olunur. Ümumiyyətlə, ölçmə nə deməkdir? Hər hansı bir ölçü vahidinin ölçmə xətti üzərində neçə dəfə yerləşməsini ifadə edir. Sahillərin ölçü vahidi kimi qəbul olunur. Metr kvadrat, kilometr kvadrat, bir də hektar qəbul olunur. Hektar nə olan şeydir? Olur. Ar vahidinin demək 10 dəfə, 100 dəfə artılması 1 hektar demək 10 min kvadrat metr hesab olunur. 1 kvadrat kilometrdə 100 hektar var. Geodeziyanın nəzəri təyinatı yerin fiqurunu və ölçülərini təyin etməkdən ibarətdir. Gəlin görək, yer planetin fiquru nə olan şeydir, ölçmə prosesi necə yerinə yetirilir. Burada yerin fiziki səthi haqqında bəzi məlumatlar mən göstərmişəm. Ümumilikdə yerin fiziki səthi 510 milyon kvadrat kilometrdir ki, onun 29% quru hissəsidir, 71% isə su səthinin səthindən ibarətdir. Quruda bilirsiniz ki, dağlar, təpə dərələr, çökəklər və s. relif formaları göstərilir, görünür. Okean, ümumilikdə okean səviyyəsində qitələrin ən yüksək nöqtəsi təxminən 8.9 kilometrə çatır. Bu da məşhur Camalungma zirvəsidir, 8848 metr hündürlüyündədir. Ən dərin nöqtə okeanlarda Marian çökəkliyi 15 kilometrə gəlib çatır. Ümumilikdə orta yüksəklik qitələrdə 843 metr təşkil edir. Ancaq yerin özünün ölçülərinə baxanda bu ölçülər o qədər xırdadır ki, onları demək nəzərə almaq o qədər vacib olmur. Yerin fiquru haqqında insanlar bilirsiniz ki, qabaqlar İbtidai icma dövrü, ondan da qabaqki dövrlərdə insanlar tayfa halında müəyyən bir yerdə qərar tuturdular və onlar bilmirdilər ki, bir qədər qıraq məsafədə də bunlar kimi insanlar var, bunlar kimi cəmiyyət var. Sonra dənizçilik inkişafı ilə, ticarəti inkişafı ilə görüblər ki, yox, bu yaşadıqları bayaq ki, deyirlər, mənim dünya, bu mənim dünya anlayışım gedə-gedə daha da genişlənir. İlk dəfə insanların yaşadıqları yer haqqında, yəni yerin fiquru haqqındakı təsəvvür, mən birinci illüstrasiyada göstərirəm, görürsünüz, orada qəbul edirlər ki, məcmiyyə şəklindədir, çünki xırda bir yerdə yaşayırdılar, orada belə bir əlaqələr də yoxdur ki, ətrafa, demək, məkanla əlaqəsi olsun. Onlar üçün dünya, yəni yerin forması da məcmiyyə formasındaymış, düz xətli bir forma olubdur. Sonralar bəzi ölkələrdə də, məsələn, Hindistanda qəbul edirlər ki, göyə yerin fiquru, dünya nədən ibarətdir? Demək, böyük bir suyun içərisində tısbağı da onun üzərində 3 dənə fil var, bu filin üzərində bərqərar olubdur, yer kürəsi, yer planeti və o fillər bir-birinə yola getməyəndə yerin üzərində boran, nə bilin, zəlzələr baş verir. Bu, bilirsiniz ki, elmi nöqtəyi nəzərdən qəbul olmayan bir fikirdir. Çünki o dövrdə insanların təxəyyülü bundan irəli gedə bilməzdi. Sonralar, bayaq dediyim kimi, dənizçilik inkişafı ilə, ticarətin inkişafı ilə insanlar arasındakı əlaqələr çoxalır və görüblər ki, əgər bu dünya bunlar dediyi kimi hər tərəfdən sərhədlənmiş olsaydı, bu dünyanın sonuna gedib çıxmaq olardı.
dünyanın meşhur sərkərdələrindən birisi olub. Makedoniya İskender, onun müəllimi Aristotel. İskender çağırıb Aristoteli ki, mən istəyirəm dünyanı fəth edeyim. Dünyanın sonu haradır? O da hesab olur, deyib ki, dünyanın sonu Hindistandadır. Və bilirsiniz ki, Makedoniya İskender Hindistana yürüyüş edib, ancaq görüb ki, bu tutarmaq bilmir. Onda bu Hindistana onun yürüyüşünün demək, son nəticələrindən birisi o, geodez elminə bir töhvə olubdu ki, yəni yerin figuru düz xətli yox, əyri xətlidir və yerin sonu, dünyanın sonu anlayışı da düzgün bir fikirdir. Onda alimlər fikirləşirlər ki, yaxşı, əyri xətlidirsə, yerin figurunda hansı həndəsi figuru oxşatmaq lazımdır. Və belə qərara gəlirlər ki, əgər yaradıcı müəyyən bir şey yaradıbsa, onu çox kamil yaradıb və maraqlıdır ki, həndəsi figurların içərisində də ən kamil figur kürə şar formasındadır və ona görə ilk elmi əsaslandırılmış yerin figuru kimi, forması kimi kürə qəbul olunurdu. Bu Aristoteldir, bu da onun tələbəsi İskəndərdir. Bu da yerin kosmosdan çəkilmiş şəkilləridir. Elmi inkişafından nəticə gəliblər ki, yerin forması kürə formasından fərqli olmalıdır. Çünki bilirsiniz ki, yer öz ox ətrafında fırlanır və maraqlıdır ki, bu fırlanma saat əqrəbinin əksinədir və Kəbədə də gedənlər Kəbənin başına saat əqrəbinin əksi istiqamətdə fırlanırlar. Demək, nə isə burada bir doğrudan müəyyən bir uyğunluq var. Əgər yer öz ox ətrafında fırlanırsa, fizikadan bilirsiniz ki, fırlanma hərəkət nəticəsində mərkəzdən qaçma qüvvəsi yaranır və bu mərkəzdən qaçma qüvvəsi də oxdan yerin kütləsini çalışır ki, kənara itələsin. Və o təsirin nəticəsində də yerin figuru kürədən fərqli olaraq başqa bir formaya gəlib düşmüş olur. Maraqlı cəhət odur ki, yerin figuru o qədər mürəkkəbdir ki, ona heç cür riyazi nöqtəyi nəzərdən tamam yanaşma mümkündür. 1873-cü ildə Alman alimi Listing o yerin formasını haqqında belə bir fikir irəli sürübdür və ona da ad verib. Nəzəri olaraq qəbul edirlər ki, okean sularının sakit haldakı səthini materiklərin aşağı hissəsi ilə davam etdirdikdə alınan həndəsi figura, bax o yerin figuruna daha yaxın olan bir figurdur. Onun adını da Listing təklif edir ki, geoid kimi adlanmıraq. Geoidin xarakterik xüsusiyyəti ondan ibarət ki, ağırlıq qüvvəsinin istiqaməti bütün nöqtələrdə onun səthinə perpendikulyardır. Odur ki, səviyyə səthi yerin nəzəri səviyyə səthi kimi qəbul oluna bilər. Bayaq ki, riyazi qanunlara tabi olunur, onu heç bir riyazi qanunlarından, düsturlarla onun məsələni həll etmək mümkün olmur. Bax, mən sizə bunu geoidin formasını göstərirəm sizə. Fikir verirsiniz, bu heç bir həndəsi figura yaxın gəlmir. Son illər süni peyklərin köməyi ilə yerin demək, formasını, figurunu yenə də təyin ediblər. Çox maraqlı bir vəziyyətə gəlişiblər ki, yer indi bundan da fərqli bir formadadır. Armut formasına gəlib oxşuyur. Bu fikir vermiş olur. Birinci sxemdə yerin demək, səviyyə səthi göstərilir. Orada səviyyələrin, hansı nöqtələrin, hansı səviyyələri var. İndi bu ikinci sxem haqqında sizə sonra məlumat verəcəm. Sonra bu isə yerin özü ox ətrafında fırlanması haqqında belə bir illüstrasiyadır. Burada çox maraqlı bir şəkil göstərilirdi. Yerin həqiqi səthinin forması nə formadadır? Reliefin zadın təsiri göstərilir. Sonra sol tərəfə fikir versər də okeanın sakit haldakı səthidir. Nöqtələrlə ifadə olunan xətt Listing təklif etdiyi geoidin səthini ifadə edir. Sonra ikinci bir qırıq-qırıq punktirlə göstərilən xətt
Ellipsoid adlı bir figurun demək səthini göstərir. Belə çıxır ki, yaxşı, mən geoidə yanaşa bilmirəmsə, mən nə edeyim onda? Demək, mən elə bir figur qəbul eləməliyəm ki, həm geoidə çox yaxın olsun, həm də mən ona riyazi nöqtədə nəzərdən yaxınlaşa bilim. Ona görə belə bir figur qəbul ediblər, götürüblər ellipsi, kiçik yox ətrafından nəzəri fırlayıblar. Bax, o nəticədə alınan figurun adından deyiblər, fırlanma ellipsoidi. Və yerin figuru kimi də fırlanma ellipsoidini qəbul ediblər. Ellipsoidin səthi səviyyə səthindən bəzi yerlərdə 150 metrə qədər fərqlənir. Son illər geoya daha yaxın olan bir ellipsoid də qəbul ediblər ki, ona normal yer planeti və yaxud da ki, ümumi yer ellipsoidi deyirlər. Maraqlı bir cəhət odur ki, hər 26 min ildən bir yerin oxu fəzada vəziyyətini dəyişir ki, ona presesiya hadisəsi deyirlər. Mən aşağıda sizə göstərirəm, müxtəlif illərdə yerin ölçülərin təyin edilməsi və hansı alimlər tərəfindən təyin olunmuşdur. Burada son təyin olunmuş ölçülər məşhur Rus alimi, Sovet alimi Krasovs tərəfindən yerinə yetirə bilir. Onun haqqında sizə məlumat verəcəm. Qırxıncı illərə qədər ki, post-sovet məkanında gəldiyiz evşimlərin əsası kimi 5 il, bayaq burada göstərdim, isə 5 il haqqında. 1841-ci ildə təyin elədiyi ölçülərdən istifadə olunurdu. Lakin, SSR-nin ərazisində aparılan gəldiyiz ölçmələrinin son nəticələrində təyin olunurdu ki, eyni bir nöqtəni Avropa tərəfdən yanaşanda və şərqdən yanaşanda tamam başqa bir qiymətlər alınır. Onda şübhələnə bilər ki, belə çıxır ki, SSR tərəfindən təyin olunmuş o ölçülər SSR məkanında, SSR ərazisində özünü tam doğrultmur. Onda xüsusi tapşırıq verilirdi ki, o ellipsoidin ölçüləri yenidən təyin olunsun. Və bu işlərə rəhbərlik Krasovski və İzotov tərəfindən yerinə yetirilirdi. Onların rəhbərliyi ilə 7 aprel 46-cı ildə aşağıda indi mən sizə göstərəcəyim dinləmək qiymətlər yerin parametrləri təsdiq olunubdur. Demək, Krasovski tərəfindən təyin olunan ölçülər belədir. Ellipsoidin bilirsiniz ki, 2 dənə yarım oxu var, böyük yarım oxu və kiçik yarım oxu. Böyük yarım oxu 6378-245 metr təyin olunub, kiçik yox 6356-823 metr. Bir də burada üçüncü bir parametr kimi qütblərdə basınqı qəmsaldır ki, o da təxminən 300-1-ə yaxındır. Belə ölçü yer ellipsoidinə Krasovskinin şərəfini olaraq Krasovskinin referens ellipsoidi deyiblər. Referens sözü latınca xəbər verən köməkçi mənasındadır. Son illər yerin ölçülərini dəqiq təyin eləmək üçün yerin süni peyklərindən istifadə ediblər və görüblər ki, alınan nəticələr Krasovskinin 40-cı illərdə aldığı nəticələr çox yaxındır. Ona görə həmin ölçülərdən də istifadə etmək imkan var. Burada meridian uzunluğu, ekvator uzunluğu haqqında məlumat verilirdi. Bir də hansı enlikdə meridianın 1 dərəcə qiymətinin 45 dərəcəli enli nə qədər olmaq haqqında məlumatlar göstərdi. Alınan nəticəyə uyğun olaraq koordinat sisteminin adını qoyurlar 42-ci il koordinat sistemi və burada demək koordinat başlanıcı olaraq indiki Sankt-Peterburq şəhərində yaxınlığında Pulkovo şəhəri var. Orada keçmiş post-sovet məkanında baş rəsədxana, ona deyirlər Pulkovo rəsədxanası şəhərin adından. Onu dərmi zalının mərkəz nöqtəsi başlanıcı nöqtə qəbul olunur ki, onun coğrafi koordinatlarını da burada sizə göstərir. En dairəsi və uzunluq dairəsi. Pulkovo rəsədxanası keçmiş bu SSR-ni demək baş rəsədxanası hesab olunur ki, onun da əsasını qoyan məşhur Rus alimi olub Struve. İndi burada bir maraqlı cəhət var ki, referens ellipsoidi yerin daxilində yerləşdirmək məsələsi ortaya çıxır. Yəni, mən o demək, ellipsoidi ilə yerləşdirməliyəm ki, o geoidə daha da yaxın olsun. Ona görə hansı məlumatlar bizə lazım gəlir. Geodezi istinad şəbəkəsinin dayaq məntəqəsinin
geodezik koordinatları bize məlum olmalıdır. Sonra yaxın məntəqələrin birisində tərəf azimutun qiyməti bilinməli idi. Onu da astronomik yolla təyin edirlər, dərslərimizin birində tanış oluruz. Bir də dayaq məntəqəsində ellipsoid üzərində geoidin hündürlüyü. Yəni çalışma lazımdır ki, o layihələndirilmiş ellipsoid geoidə daha yaxın olsun. Elə yerlər var ki, bayaq dediyim ki, 150 metr fərqi var. Elə yerlər var ki, 5 metrə qədər fərq edilir. Amma burada nəsə Pulkova rəsədxanasını göstərirəm. SSR-in baş rəsədxanasıdır. SSR-in məkanında və yaxud da ki, belə deyilər, bu səhər demək olar ki, Respublikaların əksəriyyətində özünün rəsədxanaları var. Biz də bilirsiniz ki, Şamaxı Pirqul rəsədxanasıdır Azərbaycanda. Onun məlumatlarından istifadə olunur. 60-62-ci illərdə yerin süni peklərinin köməyi ilə referil ellipsoidin parametrlərini demək tərzindən təyin edilir və bayaq onun haqqında sizə dedim. Əgər müqayisə eləsək, görürsünüz, çox da elə bir fərq olunmur. O, demək, 84-cü ildə elə bir koordinat sistemi qəbul olunurdu. Adına deyirlər VGS-84, yəni Dünya Geodezik Sistemi və onda da həmin parametrlər götürülür ki, verirsiniz, məsələn, 298 tam onda lab 3 deyək də. Haradasa 300-ə yaxın olan bir qiymətdir. Son dövrlərdə distansiyon zondlama, yəni məsafədən zondlamanın köməyi ilə yerin formasının daha mürəkkəb vəziyyətdə olmasını, bayaq mən sizə dedim onun haqqında, armudvari formada olmasını demək təyin olubdur. Yəni şimaldan qabarıqdır, cənub qütbündən batıqdır. Ürəyə oxşadığına görə ona kardioid də deyirlər. Maraqlı fərqlərdən birisi odur ki, alimlər deyiblər ki, zaman keçdikcə yerin qütbləri öz yerini dəyişəcəkdir. Yəni, indi mən siz görməyəcəm, yəqin siz görərsiniz də, neçə illərdən sonra şimal qütbü başqa tərəfdə olacaq, cənub qütbü başqa tərəfdə olacaq. Biz indi yerin forması haqqında bu qədər söhbət elədik. İndi, məsələn, lap yer quruluşu işlərini misal çəksək, yer quruluşu işlərində elə vacibdir ki, yuxarıda sadaların parametrlərə mütləq onlara istinad edilsin. Ona görə təxmini işlər zamanı yerin fiqurunu kürə kimi qəbul edirlər və o radiusunda 6371,1 kilometr hesab olunur. Geodeziyada bizə lazım olan bəzi terminlərlə sizi tanış edeyim. Yerin fiziki səthi bilirsiniz ki, quru və su səthlərindən ibarətdir. Ona görə onlar ayrılıqda tədqiq olunur. Su üstü hissəyə ərazi və yaxud da məhəl deyirlər ki, o da topoqrafiyanın elmi o işlə məşğulur. Sualtı hissəsi akvatoriya adlanır. O akvatoriyanın demək öyrənmə akvatoriyanın elmi cəhətdən öyrənən elm sahəsinin adına okeanografiya deyirlər. Bütün ərazi ümumilikdə situasiyadan və reliefdən ibarət olur. Situasiya və yaxud da ki, Azərbaycanın təfsilat nə olacaq inşallah? Yer üzərindəki kontur və predimentlərin qarşılıqlı yerləşmə vəziyyətinə təfsilat deyilir. Müxtəlif obyektlər arasındakı sərhəddə isə kontur deyilir. Bayaq dedim, yerin ölçülərini təyin etmək üçün bucaq ölçmə işlərindən demək, istifadə olunur. Ona görə qısaca yeri kürəsi ölçülərin təyin edilməsi üsulu haqqında isə məlumat verim. Yeri kürə şəklində fərz etsək, kürənin radiusu bilmək üçün hər hansı bir meridianın en dərəcəli hissəsinin uzunluğunu təyin etmək lazımdır. Ki, bax, bunu da bu üsuldan istifadə edib yerin demək radiusunu təyin edirlər. Məsələn, sxemdə görəcəksiniz, A və B nöqtə arasında en dərəcəli meridian qövsünün el uzunluğu məlumdursa, çevrənin uzunluğunu tapa bilər də 2 PR ilə hesablanılır. Buradan R-in qiymətini təyin etmək olur. Aşağıdakı düsturda göstərilib ki, R-in qiyməti necə təyin olur. Və yaxud da ki, bu sxemdir. Görürsünüz orada qövsün uzunluğunun AB qövsüdür, bir L uzunluğu AB qövsüdür. Onun uzunluğunu təyin etmək üçün demək istifadə edilir. Onun uzunluğunu təyin edib radius təyin edilir. Buna görə burada dərəcəli, demək,
derece ölçmeler farzına göre bu üsulun adını hem de derece ölçmeleri deyirlər. AB ve AB nöqtələrinin en dairəsi astronomik üsullarla təyin olunur ki, başka üsullarla təyin etmək mümkün değil. Burada AB ve beraber el qövsi müvahim mərkəzi bucağı tapmaq için eyniliklerin fərqindən istifadə olunur. Onda eyniliklerin fərqinin qiyməti oraya qoysa, yerin radius son hesablama düsturu bu aşağıdakı düsturdan ibarət olur. İndi biz deyirik ki, yerin figuru ayrı xətli bir formadadır. Ancaq biz yer üzərində ölçmə işləri aparanda çox da böyük əraziləri əhatə eləmirik. Və ya da ki, çox da uzaq məsafələri əhatə eləmirik. Ona görə hesablayıblar ki, mən nə qədər, hansı parametre qədər işimi yerinə yetirə bilsəm, yerin səthini düz səthli kimi qəbul edəcəm. Yəni bu zaman aldığım nəticə mənim digər işlərimə xələl gətirməyəcək. Hesabatlarla təyin olunub ki, 20 metrlik radiuslu mən sferik səth üzərində iş yaparsam, burada mən cəmi mütləq qiymətcə 7 cm səhvə yol verə bilərəm. Nisbi xəta isə 886.000-də 1 qiymətə bərabər. Bu qiymət o qədər kiçik bir qiymətdir ki, belə radius 20 km olan sferik səthi düz xətli səviyyə səthi kimi əvəz eləmək imkanı olur. Ancaq şaqülü nöqtəyi nəzərdən nöqtələri yüksəkliyində mütləq düzəliş əlavə etmək lazımdır. Hesabatla təyin olunur ki, 1 km uzunluq qəbul etsək, burada yüksəkliyi nöqtəyi nəzərdən 7,8 cm xətaya yol verilir. Ona görə mütləq yerin əyriliyi nöqtələrin yüksəkliyinə təsir edildiyinə görə burada düzəlişdən istifadə olunmalıdır. Bax, mənim isə bugün çatdırmaq istədiyim məlumatlar bunlardan ibarət idi. Nə sualınız olsa xahiş edirəm, suallarınızı hazırlayasınız. İndi Allah qoysa bir də yəqin ki, sizlə görüşəndə bu suallarınızı hazırlayayım. Mən çalışıram ki, sizin suallarınızı əhatə edeyim. Bu qədər.